Ne olup niye zengi lan sen? De görüm adın nedir han? Sen benim canım, ay sana kurban bu can. Sen benim canım. De görüm adın nedir han? Sen benim canım, ay sana kurban bu can. Sen benim canım. Roma 79 Murat Akçam. Güya bu güzel hiç kimi aldatmayıp deyir her oğlan ürəyimə yatmayıp nömrə vermişəm ona zey çatmayıp sənə ne cür inanım sen benim canım. Sənə ne cür inanım sen benim canım. Sen benim canım. De görüm adın nedir han? Sen benim canım. Ay sənə kurban bu canım. Sen benim canım. Sen benim canım. Sen benim canım. Bankadıyam batıb gəmim yelkənim. Sən də gəlib mənə kesilmisən qənim. Nazından oynamaq üçün ay qız mənim. Yoxdur vax zamanım sən mənim canım. Yoxdur vax zamanım sən mənim canım. Sən mənim canım. De görüm adın nədir xanım? Sən mənim canım. Ay sənə qurban bu canım. Sən mənim canım. Sən mənim canım. Roma 79 Production. Gözəlliyimlə mən saldım tora. Buzu kəsərəm gözəl gərginəm bura. Oturmaşla mervilənmiyim sonra. Qaralmasın qanım sən mənim canım. Qaralmasın qanım sən mənim canım. Sən mənim canım. De görüm adın nədir xanım? Sen benim canım, ay sana kurban bu canım. Sen benim canım, sen benim canım. Sen benim canım. Durup gözlüyürem bayağıdan seni. Gördüğümde tanıdım uzaktan seni. Mən axı seyr eləyib qırardan sən. Niyə alışıb yanım sən mənim canım. Niyə alışıb yanım sən mənim canım. Sən mənim canım. De görüm adın nədir xanım. Sən mənim canım. Ay sənə qurban bu canım. Sən mənim canım. Sən mənim canım.